Prezident İlham Əliyev, birinci xanım Mehriban Əliyeva və ailə üzvləri Heydər Əliyev fondunun əməkdaşları ilə xatirə şəkli çəkdirdilər. Azərbaycan xalqı Heydər Əliyevi sevirdi, ona inanırdı, onu dəstəkləyirdi. O isə öz həyatını xalqa həsr edib və bütün dövrlərdə xalqa ləyaqətlə xidmət edib, deyən Prezident İlham Əliyev bildirdi ki, Sovet dövründə Heydər Əliyevin Azərbaycana rəhbərlik illəri Respublikamızın inkişafında mühüm dövr olub. O, Sovet İttifaqında yüksək vəzifə tutanda da Azərbaycanı heç vaxt unutmayıb. 1993-cü ildə Ulu Öndər Heydər Əliyevin hakimiyyətə qayıdışından sonra da ölkədə inkişaf dövrünün başlandığını, Azərbaycan dövlətçiliyinin əsaslarının qoyulduğunu, ölkədə islahatların aparıldığını deyən dövlət başçısı 2003-cü ildə xalqın yenidən Heydər Əliyev siyasətinə səs verdiyini bildirdi. Həmin dövrdən ölkəmizin nail olduğu uğurlardan danışan, daxili və xarici siyasətdə əldə edilən nailiyyətləri vurğulayan Prezident İlham Əliyev çıxışında Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə toxundu. Dağlıq Qarabağ əzəli Azərbaycan torpağıdır və bizim mövqeyimiz ondan ibarətdir ki, münaqişə beynəlxalq hüquq normaları ölkəmizin ərazi bütövlüyü əsasında həll olunmalıdır, deyən Prezident İlham Əliyev ordu quruculuğu, həmçinin məcburi köçkünlərin həyat şəraitinin yaxşılaşdırılması istiqamətində görülən işlərdən də bəhs etdi. Ölkədə digər sosial layihələrin də uğurla icra edildiyini, iqtisadiyyatın şaxələndirildiyini, neft-qaz amilindən asılılığın aşağı salındığını dedi. Azərbaycanın bundan sonra da islahatlar yolu ilə gedəcəyini vurgulayan dövlət başçısı, bu islahatlar nəticəsində əldə edilən vəsaitlərin sosial sahənin inkişafına böyük təsir göstərdiyini diqqətə çatdırdı. Prezident İlham Əliyev Heydər Əliyev fondunun fəaliyyətinə toxundu. 15 ildə fondun ölkəmiz və xalqımız üçün bir sıra vacib layihələr icra etdiyini, təhsil, səhiyyə, mədəniyyət sahəsində əhəmiyyətli işlər gördüyünü bildirdi. Bütün planlar reallaşacaq. Buna bizim iradəmiz də, gücümüz də çatır. Xalq da bizi dəstəkləyir, deyən dövlət başçısı bundan sonra da ölkəmizin qələbələr yolu ilə gedəcəyini bildirdi. Prezident İlham Əliyev Azərbaycanda neft sənayesinin inkişafında xüsusi xidmətlərinə görə Azərbaycan Dövlət Neft Şirkətinin birinci vitse-prezidenti Xoşbəxt Yusifzadəyə Heydər Əliyev mükafatını təqdim etdi. Dövlət başçısı Xoşbəxt Yusifzadə haqqında danışarkən onu Azərbaycan neftçilərinin rəmzi adlandırdı. Xalqımızın onunla fəxr etdiyini dedi. Öz növbəsində Xoşbəxt Yusifzadə mükafata görə təşəkkür edərək Ulu Öndər Heydər Əliyev ilə bağlı xatirələrindən danışdı. Prezident İlham Əliyevə diqqət və qayğıya görə minnətdarlıq etdi. Sonra Heydər Əliyev fondu tərəfindən təsis edilən Qızıl Çınar Beynəlxalq mükafatının 2019-cu il üçün təqdim etmə mərasimi keçirildi. Fondun prezidenti Mehriban Əliyeva milli musiqi irsimizin yaşadılması və dünyada tanıdılmasına xidmət edən layihələrdə fəal iştirakına və səmərəli əməkdaşlığına görə Üzeyir Hacıbəyli adına Azərbaycan Dövlət Simfonik Orkestrinin dirijoru, əməkdar artist Fuad İbrahimova, həmçinin xüsusi qayğıya ehtiyacı olan uşaqlara göstərdiyi diqqət və qayğıya, böyüməkdə olan gənc nəslin hər tərəfli inkişafına verdiyi töhfələrə görə Down sindromlu şəxslərin reabilitasiya mərkəzinin direktor müavini Zərifə Məmmədovaya Qızıl Çınar Beynəlxalq mükafatını təqdim etdi. Sonra geniş konsert proqramı təqdim olundu. Konsertdə tanınmış incəsənət ustalarının ifaları maraqla qarşılandı. Sonra BİP-nin Azərbaycan, Gürcüstan və Türkiyə üzrə regional prezidenti Gary Jones Ulu Öndərin əl yazmasını Heydər Əliyev fonduna təqdim etdi. Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyeva mədəniyyət və incəsənət xadimləri ilə görüşdülər. Qeyd edək ki, Ulu Öndər Heydər Əliyev Azərbaycanda hakimiyyətdə olduğu bütün dövrlərdə mədəniyyət və incəsənət xadimlərinə xüsusi diqqətlə yanaşırdı. Ümumili liderin bu sahənin inkişafına verdiyi xüsusi önəm bütün zamanlarda prioritet olub. Mədəniyyət tarixində iz qoymuş, incəsənətə töhfə vermiş görkəmli sənətkarların yubileylərinin ən yüksək səviyyədə təşkil olunması, bədii estetik zövqün formalaşmasına xidmət edən sənət adamlarının fəxri adlara, prezident təqaüdlərinə layiq görülməsi onlara göstərilən dövlət qayğısının parlaq nümunəsidir. Ulu Öndərin əsasını qoyduğu bu siyasət bugün də dövlət başçısı tərəfindən uğurla davam etdirilir. Mədəniyyət və incəsənət xadimlərinin qayğını fəaliyyətində əsas istiqamətlərdən biri kimi müəyyən edən Prezident İlham Əliyev bu sahənin inkişafını daim diqqətdə saxlayır. Dövlət tərəfindən bununla bağlı həyata keçirilən siyasətə Azərbaycanın birinci xanımı Mehriban Əliyevanın rəhbərlik etdiyi Heydər Əliyev fondu da böyük töhfələr verir.